Bakı Şəhər Dövlət Yol Polisi İdarəsi 27 sentyabr anım günü ilə bağlı müraciət edib. Bildirilir ki, Şəhidlər Xiyabanı və 2-ci Fəxri Xiyabana ziyarətçilərin hər il olduğu kimi axınını nəzərə alaraq həmin ərazilərdə gün ərzində təhlükəsliyi təmin etmək məqsədi ilə yol polisi nizamlayıcı qismində xidmət təşkil edəcək. Bütün ziyarətçilərə hərəkətin intensivliyini nəzərə alaraq əraziyə şəxsi avtomobilləri ilə deyil, ictimai nəqliyyatla gəlməyə üstünlük vermələri tövsiyə olunur. Şəxsi mini avtomobilləri ilə gələn ziyarətçilərdən isə avtomobillərini yolun hərəkət istiqamətində saxlamamaq xahiş olunur.